Milli Məclis Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya təbrik ünvanlayıb. Spiker Sahibə Qafarova parlamentin plenar iclasında belə bir təkliflə çıxış edib. Hörmətli həmkarlar, bir neçə gündən sonra xalqımız Novruz bayramını qeyd edəcəkdir. Novruz dostluq, ünsiyyət, təmizlik və yenilik bayramıdır və əsrlərin sınağından çıxmış milli mənəvi dəyərlərimizi təcəssüm edir. Mən bu gözəl bayram münasibəti ilə sizin hər birinizi ürəkdən təbrik edirəm və eyni zamanda təklif edirəm ki, möhtərəm Prezidentimiz İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevaya Milli Məclis adından təbrik məktubları ünvanlayaq. Azərbaycan dövlətinin yeni zirvələrə yüksəlməsi, xalqımızın rifahının daha da yaxşılaşması naminə dəyərli fəaliyyətlərində onlara uğurlar arzulayaq. Və hesab edirəm ki, biz hamımız bu təbrik məktublarını dəstəkləyirik.